Və davam edən bir təəssüf hissi doğuran məqam da var. Bu da bizim bioloji savaşımızdır. Koronavirusla bağlı gündəlik statistik göstəricilərə nəzər salacaq. Azərbaycanda koronavirus infeksiyasına 4403 yeni yoluxma faktı qeyd alınıb. 2919 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 42 nəfər vəfat edib. İndiyə də ölkədə ümumilikdə 158555 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 96330 nəfər müalicə olunaraq sağalıb, 1755 nəfər vəfat edib, aktiv xəstə sayı 60470 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 19066, ötən müddət ərzində isə ümumilikdə 1884578 test aparılıb.